tələbə təqaüdlərinin artırılması təklif edilir. Bu təkliflə Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Siyavuş Novruzov parlamentin Gənclər və İdman, Əmək və Sosial Siyasət, Aqrar Siyasət, Regional Məsələlər və Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitələrinin bugünkü birgə iclasında 2023-cü ilin büdcə müzakirələri zamanı deyib. Novruzov bildirib ki, tələbə təqaüdləri yaşayış minimumuna uyğunlaşdırılmalıdır. Tələbələrin təqaüdlərinə də diqqət yetirmək lazımdır. Əgər yaxşı alim, hərbiçi, həkim yetişdirmək istəyiriksə, dəstəyimizi əvvəlcədən göstərməliyik, deyə o qeyd edib. Qeyd edək ki, ümumilikdə 2023-cü il üçün dövlət büdcəsinin gəlirləri 30,7 milyard manat proqnozlaşdırılır ki, bu da ölkə tarixinin ən yüksək göstəricisi olmaqla 2022-ci illə müqayisədə 5,2%, 2021-ci illə müqayisədə isə 16,4% çoxdur.